Ən birinci Allah Tala həm də olsun ki, Allah Tala bu gündə bizi mübarək bir məclisdə cəm elib. Və Allah Tala-dan deyirəm ki, bizi həmişə onun rızası üçün cəm olub, onun rızası üçün ayrılan qullarına eləsin. Amin. Və necə ki məlumdur, yəni Allah Tala Qurani-Kərimdə buyurur ki, Allahu-llazi xalqa sab'a semawatin wamin al-ard mislahunna yatanazzalu al-amru baynahunna li ta'lamu. Yəni Allah Tala 7 qat göy yaradıb, onun mislini yerdə yaradıb. Allahın əmri o kisin arasından azil olur ki, yəni li ta'lemu, yəni siz elmi yani öyrənəsiniz, siz biləsiniz. Nəyi biləsiniz? Ta'lemu ennallaha ala kulli şeyin qadir. Yəni həqiqətən biləsiniz ki, Allah Tala hər şeyə qadirdir, yəni təvhid elmini. Yəni Allah Tala'nın vahdaniyyətini, təvhid elmini. Ve ennallaha qad ahata bikulli şeyin ilmi. Yəni həqiqətən Allah Tala yəni öz ilmi ilə hər şeyi ahata elədiyini biləsiniz. Yəni ümummən təvhid elmini. Ona görə təvhid elmi, yəni iki növdür. Birincisi elmi, sonra əməli. Yəni elmi təvhid, yəni rububiyyət təvhidi və ad və sıfatlar təvhididir. Yəni burada bizə yalnız lazım olan nədir? Elm. Yəni isbat lazımdır bizə. Yəni bilib, mərifə və isbat. Yəni bilmək lazımdır və isbat etmək lazımdır. Çünki burada əməl yoxdur. Yəni nə deməkdir rububiyyət təvhidi? Yəni Allahı, Allahın əməllərində təkləslətmək. Ya Rəbbi onun fəllərinə təkləslə. Bu da 3 şeydir. Yəni əsası usulu bunun 3 şeydir. Onu deyirlər usul-urububiyə, yəni al-mülk və al-xalq və al-tədbir. İndi yəni, mülk mülk sahibi olan, yəni mütləq mülk sahibi olan Allah təaladır. Yəni onun mülkü heç kimdən asılı deyil. Və mütləq tədbir Allahə məxsusdur və həmçinin mütləq yaradan da, yəni Allah təaladır. Bu rububiyyət tohid, ad və sifətlər tohidi nə idi? Hansı ki, bu da ilmi tohidə gedir. Yəni isbat və inkar. Qısacə olaraq deyirik ki, ad və sifətlər tohidi isbat və inkar. Necə isbat, necə inkar? Təfsilatla isbat və ümumi inkar. Yəni mucməl inkar. Necə təfsilatla? Məsələn Allah təal Quranda deyir ki, Allah təala Es-Sameddir, El-Muheymin, El-Aziz, Cəbbar, Mutekəbbir ə-səmi -əs vəl-bəsir. Həmosunu isbat edirsən? Sən bəli, bu adlar hamısı Allahda var və o adlar da hərəsi bir dənə nəyə dəaltir? Sifətə dəaltir. Yəni qayda var ki, yəni hər ad hər sifətə dəaltir. Bu Allah təalanın kamilliyindən. Əgər sən desən ki, ad var, amma sifət yoxdur, Allah təalanı necəmiş olsan? Allah təalanı naqislik vermiş olsan. Çünki sanki sən o sözünlə, bu sözün eynidir. Məsələn, bir adam Adı Sadiqdir və yaxud da adı Muhammeddir, amma özü yaxşı insan deyil, ası insandır. Yəni bu insan adı gözəldir, vəsfi gözəl, sifəti adı gözəldir, amma vəsfi gözəl deyil, sifəti deyil. Bu nədir onun? Naqisliyi. Amma adı Sadiqdir, adı Muhammeddir, adı Həsəndir, özü də Həsən olanda nə olur? Tərif olur. Deməlisən ki, hər ad hər sifətə dəvət eləyir. Bu nədir? Allah üçün kamillikdir. Aydındır? Bu nədir? Məaddə sifətlər tohu idi. İsbat və inkardır. İsbat və inkar. E, Dediq isbat təfsilatla, inkar da ümumi şəkildə. İnkar ümumi şəkildə necə? Yəni Allah təala -Quran, Quran Quranda buyurur ki, Quran-Kərimdə "Lə hissə kəmisliyi heç şey olmaq va Semial Basir. Onun mislində heç nə yoxdur. O, o eşidəndir və görəndir." Başqa ayədə buyurur ki, "Fələ tədribu lillahi l-amthal." Allah təala misallar verməyin. Başqa ayədə buyurur ki, "Əlm yakullahu kufuvan ahad." Yəni ə, onun heç bir tayib, yəni bənzəri yoxdur. Yəni fikir ver, bu 3 dənə ayəyə diqqət edirik ki, ona misallar verməyin. Deməli bu misalı vermə, bu misalı vermə, o bizi misal vermə. Çünki inkarda nəfidə təfsilat eləmək mədhəyə və məzəmmətə dəlavət eləyir. Yəni birisən isə sən divar kimi değilsən, sən odun kimi değilsənsən, sən stol kimi değilsən, o deyər ki, sən məzəmmət eləyirsən, tərif eləmirsən. Aydındır? Ona görə ad və sifətlər tohid nədir? İsbat və inkar. Ondan sonra gəlir dörd qayda. Yəni təhrif etmədən, təhrif də şəriətin muradından başqa murada yolmaqdır. Və sonra təətil etmədən, yəni inkar etmədən. Allah Taala isbat eləyib, niyə inkar eləyəsən? İsbat elə. Çünki Allah Taala isbat eləyib. Üçüncü təmsil etmədən təkif etmədinə. Təmsil nədir? Misal vermədən, yəni bənzətmədən. Və təkif nədir? Keyfiyyət vermədən. Onlarda da hərəsində özündə qaydalar var. Xülasə qaydırıq əvvələ ki, yəni advəs fərtdə təvhidi nədir? Elmdir. Hansı ki, Allah təala bizi bu elm üçün yaradıb. Bu elmi biz biləndən sonra indi təvhidin ikinci hissəsi gəlir ki, hansı ki, bizdən əməl tələb olunur. Ələ yəni at-talab vəl-qəst. Yəni bu ikinci növ təvhiddir ki, yəni buna deyirlər əməl təvhidi. Yəni həmişə eşitdiyimiz rububiyyət təvhidi. Uluhiyyə, uluhiyyət təvhidi. Allah razı olsun. Sağolla uluhiyyə təvhidi buna nə deyirlər ilahlıq təvhidi və və yaxud buna nə deyirlər dohidul ubudi yani ibadət təvhidi ibadət təvhidi ibadət nəyə görə deyilir uluhiyyə nəyə görə deyilir təvhidir. eyni təvhiddir eyni təvhidin adıdır uluhiyyə Allaha nisbətdə deyilir yani ilaha nisbətdə uluhiyyə deyilir amma qula nisbətdə nə deyilir yani ibadət təvhidi deyilir yani Allahı ilahlıqda təkleşdirmək Yəni sən equl öz əməllərində ilahi ilahlığında təkleşdirirsən. Bizə ki Allahdan başqa ibadətə layiq məbud yoxdur. Bir də var ki, deyirsən, qul öz əməllərində Allahə ibadət edir. Həmin ibadətə layiq olan ilaha ibadət edir. Öz əməllərində Rəbbi təkleşdirmək dilər ibadətdir. Yəni sən əməllərinin nədir? İbadətdir. Aydındır? Demə Allah səb biz bunu üçün yaradıb. Əgər bizi bunu üçün yaradıbsa, bizim elmə ehtiyacımız var. Ona görə, yəni necə ki, qədimdən deyirdilər ki, sələflər, yəni elm olmasa insan heç vaxt takva edə bilməz. Keyfeyyət taqi, men la yedri ma yattaqi. Yəni necə Allahdan qorxsun ki, yəni, bilmir ki, Allahdan qorxmaq əslən nə olan şeydir. Bəzən görürsən qardaşdır, istəyir xeyir olsun, amma elə đi hərəkət sünnəyə uyğun deyil. Və yaxud da fitnəyə səbəb olur. Amma o özü elə bilirik ki, Allahı razı salır bununla. Görürsən, qəsd var, amma el elm yoxdur. Burda kimə oxşuyur insan? Nəsraniellərə oxşuyur. Çünki onlar elm yox idi, amma əməl var idi, qəss var idi, doğru qəssləri yaxşı idi. Amma nə idi? Elm yox idi. Cahl kim Allah'a ibadət edirlər elimsiz. Əgər insan elmi tər elm var, əməl etmirsə kim kim olur? Yahudilər kimi. Ona görə insan nə etməlidir? Elmlə əməli cəm eləməlidir. Və buna uyğun olaraq da peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, sebun yajri lil abdi ajruhun wa huwa fi qabrihi ba'da mawtih. İçi 7 şey var ki, yani o şeyi kul dünyasını dəyişəndən sonra da, yani onun qəbrində onun mükafatı ona gələr. Birincisi men allama ilma. Yəni birinci nə edən? Elm yani? öyrədərsə. Burada fikir versək allama, yani yani kim çoxlu elm öyrədərsə, kim çoxlu elm, yani alimlərin, elm tələbələrinin Yəni elmlə məşğul olan, daima elmlə durub, elmlə oturan kəslərin tərifinə burada nə var? Dəlil var. Ki, yəni həqiqətən onlar dünyasını dəyişəndən sonra onların əjrləri, yəni qəbrdə o olanda da kəsilməyəcək. Çünki o onu öyrətdi, bu onu öyrətdi, bu onu öyrətdi. O kəsilmir qiyamətə qədər. Allah istəsə onu qiyamətə qədər aparar. Ona görə bir dəfə Şeyx Hozandən soruşurlar ki, Şeyx Hüseyn ibn Teymiyyə Allah təala niniz oldu ki, yəni bunun elmini yaydı ilk o daim insanlara fayda verirdi. 2 və ah-a gətirir ki, ikefə əmmə əfə əmmə zəbədu feyəzəbu jufəə. Yəni köpük nə eləyir? Suda tez partlayıb gedir, yəni qalmır. Görürsən, su tökülür, köpüklər olur, saniyələr. Yəni insanlara fayda verən şey isə o əmmə mənfəu'un mə nas feyəmkusə fil-ərḍ. Yəni insanlara fayda verən şey isə yer üzərində qalıcıdır. Yəni həqiqətən insana nə fayda verirsənsə, o Allah taoluna bərəkət verir. Ona görə də Şeyh Rüstəm Ümeyyə rahime Allah'ın Allah taala, yəni kitablarına bərəkət verir. Ona görə ilm öyrənən kəs birinci nə, nəyi düşünməlidir? Özündən cəhaləti qaldırsın. Necə boyaq dedik ki, yəni keyfiyyətdə qeymən layədrimə yəttəqi, necə ibadətləsin bilmir, necə Allahdan qorxsun bilmir ki, necə Allahdan qorxmaq lazımdır. İlm öyrənsin ki, Allahdan qorxsun, təqvalı olsun, çəkilsin, harda nə etmək lazım olduğunu bilsin. İkincisi də nədir? Özündən qalxandan sonra başqaları ilə qalxsın. Yəni bilsin ki, bunda da nə var? Xeyir var. Çünki peyğəmbərlər gəlmiş nə üçün? İnsanlardan cəhaləti qaldırmaq üçün. Rusulən mubəşşirin və unzirin la ila yukunə lin nas alallahi hüccətun ba'da rusul. Yəni biz rəsul var göndərdik. Mubəşşirin və unzirin. Yəni onlar müjdəliydilər, həmçinin qorxut, çəkindirirdilər Allahın əzabıyla. Nəyə görə? Çünki insanların onlardan sonra Allaha hüccəti qalmasın. Yəni elm varsa artıq hüccət yoxdur. Çünki elm öyrənirsən ki, yəni həmin cəhaləti qaldırsan, Allah təala həmin cəhaləti qaldırmaq üçün göndərmişdi. Aydındır? Və sonra buyurur ki, ikinci şey odur ki, avkara nehran au hafrabira. Yəni və yaxud da kim bir çay axıdarsa, və yaxud kim bir quyu qazarsa, onun da yəni mükafatı qəbirdə qula gəlib çatar. Və oxdurur ki: "Avğar isə naxla." Naxla kim ağac əkərsə, ağac əkirsən insanlar faydalanır. Görsən bunların hamısından insanlara fayda var. Hamısından insanlara fayda var. Ona görə də qəbrdə olaraq olanda da, yəni qulun, yəni Allahın rəhmətidir ki, qulun savablarını kəsmir Allah Tala. Sonradakı ki, "Avbəna məscidə." Kim məscid tikərsə. Yəni məscid tək məscid deyil, yəni. Həmçün kim musallət tikərsə, yəni namaz qılan yer. İnsanlar hətta kim insanları elm öyrənmək üçün bir şərait yaradarsa, o şərait yaradan yerdə nə var? Onun üçün daima, yəni axar sədaqə var. Və hətta o səbəb olacaq, orada elm elmlər öyrəniləcək və ondan sonra da onu öyrədəcək, ona öyrədəcək qiyamət gününə qədər Allah təala istəsə, yəni artırar vallahu yu'daifu, yu'daifu limən yaşa. Allah təala istədiyinə artırandır. Və sonra əvəzə məsəhəfən, əkin bir musaf miras qoyarsa və sonra buyurur ki, "Əvtərəkə vələdən istigfərü lehu bədə mütəh". Əgər o, yəni o bir övlad qoyub gedərsə, hansı ki, övlad ondan sonra, yəni ona dua edəcək. Yəni onun istighfar başlanma diləməyini istəyəcək. Ona görə həqiqətən qardaşlar övladın salih olması ata üçün nimətdir. Dünyada ikən nimətdir, ax, yəni öləndən sonra da nimətdir. Dünyada ikən nimətdir ki, Onun həmişə başı uca olur. Yəni Salih oğlunun olan atanın başı ucad. Daima oğlu ilə nə edəcək? Fəxr eləyəcək ki, Salih oğlum var. Ona görə övladları, yəni Salih tərbiyə eləmək lazımdır. Quran və sünnə üzərinə tərbiyə eləmək lazımdır. Yəni ən gözəl tərbiyə Allahın sevdiyi şeyi övladə öyrətməkdir. Ki Allah təala bunu sevir, Allah təala buna qəzəbi tutur, eləmə. Hətta eləsə belə uşaq görsən, yəni yaşda az olur bu şeyləri başa düşmür. Amma daima dinə, tərbiyədir. Çünki tərbiyə nədir? Yəni uşaqkən tərbiyə daşı yazılmış, yəni ə, yazı kimidir. Sən hissələmsən, amma onu təsir eləyir. Yəni gəlin soruşaq qardaşlardan, hamsi deyəcək, "Atam belə eləyirdi, anam belə eləyirdi, atam bu tərbiyəni vermişdi, xüsus babam belə eləyirdi." Ona görə ən gözəl tərbiyə nədir? Özün əxlaqlı olub sünnə ilə evdə yaşamağın, həmçinin uşağa Allah və Rəssulun sevdiyi şeyləri xəbər verməyindir. Və ondan sonra da elm yoluna yönəltməyin. Çünki ən gözəl yol elm yoludur. Ondan böyük yol yoxdur. Ona xeyirli yol yoxdur, yarxumukallah. Sonra peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Ə dünya məl'unə." Lə dünya lənətdənib. "Məl'unun mə fiha." Yəni, orda nə varsa hamısı lənətdənib. Nəvəsə dünyada hamısı lənətләнib. Deyir ki, illə zikrəllah və məvələh. Yalnız Allaha zikr və ona tabe olan şeylərdən başqa və sonra da ki, və alimən və mutəəllimə. Alim və öyrənəndən başqa. Deməli, əgər sən alimsənsə, yəni bilənsənsə, yəni, bilənsə, yəni bilməyə can atansansa və həmçinin mutəəllim öyrənənsənsə, öyrənməyə can atansansa, lənətdən çıxırsan. Yoxsa lənət gələ bilər. Lənət nə deməkdi qardaşlar? Lənət nə lənət deməkdi? Kim deyər? Allahın rəhmətindən uzaq olmaq. Əttarun min rəhmətillah. Yəni öyrənməyən, öyrətməyən insan Allahın rəhmətindən uzaq olan insandır. Təsəvvür elə, rəhmət yoxdur o insanda. Ona görə hər şey elmə bağlıdır. Və sonra peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə həsədə illə fəsnəteyn." İki şeydə həsəd yoxdur. Rəculun ətahullah mələn fasallatahu ala halakatihi fil haqq wa rajul atahu allahul hikmata wa huwa yaqti biha wa yuallimaha iki iki kisi var ki onlara nəsəd yani yoxdur bir kişi ki allah təala ona mal verib o da haqq yolunda malını xərcləyir o kişi ki allah təala hikmət verib elm verib o həmin kişi həmin elmi yəni insanlara öyrədir bu həcmin başqa ləfzi də var deyir ki la hasada illa fisnatayn rajulun atahu allah quranan O kişi ki 16-da Qur'an verir va hu yaqumu bihi ana al-lailu ana an-nahar. Yəni o da gecə gündüz o Qur'anə selavat edir. Yəni namazlarda. Yəni ona həsəd yoxdur. Və ikinci o kəs ki ata mal verib va huwa yunfiquhu ana al-lailu ana an-nahar. O da gecə gündüz nə edir? Allah yolunda infaq eləyir. Həmin pulunu infaq eləyir. Şeyx Albani rahimahullah buyurur ki Tərqib va Tərhib əsərində hansı ki bu hədislər oradan yəni oxuyuruq biz deyir ki, həsəd deyəndə iki şey qəss olunur. Birinci o nemətin ondan qalxmasını istəmək, bu haramdır. Və ikinci ə, təmən istəmək ki, sən də onun kimi olasan. Yəni bu sevilənd, Məhmuddur. Yəni o da bu hədisdə qəss olunan da həmin həsəddir. Yoxsa ki, həsəd ən çox haram, hətta bəzən şirk ola bilər. Hətta bəzən küfr ola bilər. Yəni Həsəd nəyə görə gəlir? Allah təalanın kiməsə verdiyi nemətdə sən razı qalmırsan, ona görə həsəd eləyirsən ona. Ona görə şahiddir ki, "Ələ qullü men kanə li hasidan, ətədri alə men əsəətəl ədəb." Yəni biləsənmi, ey mən həsəd edən, sən biləsən ki, kimə qarşı həsədlik elədin, Yə, yəni kimə qarşı paxıllıq elədin, həsəd elədin. Deyir ki, "Əsəətə aləllahi." Fə fi fiiləhə, Allahın fiilinə qarşı pislik eləmisən, ədəbsizlik eləmisən. Nə qarşı Allahın fəlinə qarşı. Tikili ən nəkə mə tarza mali vəhəb. Çünki sən Allahın mənə verdiyinə razı değilsən. Yəni Allahın börgüsü var. Sən razı qalmalısan bu börgü ilə. Həsəd edən kəs razı qalmır. Niyə onda o var? İstəyir elm olsun, istəyir mal dövlət olsun, istəyir gözəllik olsun, istəyir. Yəni nə nə olur olsun. Əgər Allah bəxş elibsə razı qal. Dinə Allahın bərəkət ver. Allahın biraz artıq elə. Qardaşın yaxşı olması, müsəlmanın yaxşı olması bizim xeyrimizədir. Nə qədər insan, yəni gör nə qədər Rəbb ilə münasibəti, yəni pis olsun ki, yəni həsəd eləsin. Və həmçinin ə, Allah təala Quranda buyurur ki, "Uhtiratil anfusu husu", yəni qabıllar, yəni həsəd etməyə meyllidir. Meil var, daima boğasan gərək. Allahın sənin üzərində olan niymətlərini xatırla, özündən dünya məsələlərində, özündən aşağıdakılara bax. Bax gör ki, səndən də nə qədər Yəni əgər bir nemətsən istədiyin o nemət səndə yoxdusa, bilirik ki milyonlar ondan məhrumdur və səndə olan nemət var, hansı ki milyonlar ondan məhrumdur. Yəni ona görə də həsəd, həmin ki peyğəmbər sallallahu əleyhi və səlləm hədisdə buyurur ki, həsəd odun, od odunu yediyi kimi, həsəd deyir, yəni xəsenətləri yeyər. Namaz qılırsan, ibadat edirsən, Allah üçün çalışırsan, amma bir dənə həsədlə o bəsən qiyamət günü heç nə ilə gəldin Allahın qarşısına? Heç bir şey yoxdur. Gələsən, evləsən ki, Ramazan oruç tutmusan, peşvax namaz qılmusan və s. və s. Həsenətlər gəlib yorasən heç nə yoxdur. Deyəsən, ey Rəbbim hardadır? Yeyəklər falan kəsə həsəd eləmişdin, ki, bu qədər getdi. O buski sə həsəd eləmişdin, bu qədər getdi. Ona görə həsəddən uzaq olmaq lazımdır. Sonra Peyğəmbər sallallahu əleyhi və səlləm burada deyəndə ki, iki şeydə həsəd yoxdur. Yəni insan çalışıb onun kimi olmalıdır. Yə burada şəhət hissəsi mövzuda elmədir. Hansı ki biz elm üçün yaranmışıq. Ki yəni o kəsə həsəd yoxdur ki onun elmi var və insanlara elm öyrədir. Sən də desən ki mən də kaş kimi onun olardım, onun kimi olardım, lakin çalışmaq lazımdır. Yəni üç şey var. İnsan bu üç şeyə əməl etmək eləsin ki müvəffəq olsun. Yəni məsəl üç şey nədir? Allah rəsulullahəleyhissəlləm buyurur ki: İhris alə məyən fauk və istəin billah və la təciz. Yəni sənə fayda verəcilə hərıs ol. Əgə e, Harris olmasan, sən necə müvəffəq olarsan? Hərislik yoxdur, addım yoxdur, addım atmaq lazımdır. Öyrənmək istəsən, yəni addım atmaq lazımdır. Ruzi istəsən, evdən çıxmalısan. İşləməsən əziyyət çəkməlisən. Sonradakir ki, vəstəin billah. Allahdan yardım istə. Çünki sən nə qədər çalışsan, əgər e, Allahdan sənə müvəffəqiyyət yoxdursa, yəni sənin gücün çatmaz ona. Çünki insanın müvəffəq eləyən kimdir? Allah təal. Yəni insan Allah müvaffiq etməsə heç vaxt müvaffiq ola bilməz. Ona görə qula Allahın, yəni ə, verdiyi ən böyük xeyir ən böyük xeyir nədir? Onun öz özünə tanıtdırmasıdır. Ali salam doğru. İnsan öz özünü tanıyarsa və yaxud da insan Rəbbini tanıyarsa, o insan müvaffiq olar. Çünki xeyir qazananı, xeyirə çatdıran kimdir? Allah. Ona görə səhabələr deyərdilər ki, "Nəvli Allah məhtədayn" əgər Allah bizi hidayət etməsəydi biz hidayət ola bilməzdik. Və sünnə, və səlləynə və la təsəddəqnə. Yəni nə namaz qıla bilərdik, nə oruç tuta bilərdik, nə də sədaqə verə bilərdik. Yəni müvəffəq elən kimdir? Allah təala. Elhamdülillahi ləzi hədənə lihaza. Allah həmd olsun ki, Allah təala bizi buna hidayət eləyib. Və mə künnə li nehtədiya ləvlə en hədənə Allah. Biz buna hidayət <murlərdə> ola bilməzdik, əgər Allah bizi buna hidayət etməsəydi. Nə hidayət eləyən kimdir? Allah. Bir şeyə nail oldum, bir ki Allahdan özüdən görmə. Demək ki mən beləyəm, mən beləyəm. İbn Qayyim Rəhimullah deyir ki, əgər kim mən sözünü artırarsa, bilsin ki, ucub onu həlak edib. Özü də xəbəri yoxdur. Mən belə elədim, mən elə elədim, mən ovisi elədim. Sən eləmədin. Rəbbim səni müvəffəq elə. Düzdür? Yəni Əhlüsünnə vəl-cəman ictihadı odur ki, sən əməl eləyirsən, insan yəni əməlində, yəni qədər məsələsi. Lakin nisbət kimə olmalıdır? Allah'a nisbət eləməsən. Ona görə bax İbrahim alayhis salam deyir ki, məni yaradan və hidayət eləyən kimdir? Allah. Öldürüb dirildən kimdir? Allah. İndi şərhə diyəndə bax nə deyir? "Fə izə marittu fə huve yəşfīn." Yenə xəstəliyi özünə nisbət eləyirdi ki, mən xəstələnəndə o mənə şəfa verir. Şəfanı yenə Allah'a nisbət elədi. Yəni müvəffəqiyyəti ancaq Allah'a nisbət elədi İbrahim alayhis salam. Həmçinin cin bax cinin fikrinə, fəhminə, Allahla olan ədəbinə deyir ki və ənnə la nadri əşr uridə bimen fil ard əm arada behum rabbuhum rşada biz bilmirik deyir bununla yerdə olanlara şərmi istənilmişdi demə də Allah təala istəmişdi yəni alaykum salam və rahmetullah yəni dedi ki şərmi istənilmişdi ya yəni, şəri deyəndə məcul gətirdi yəni failini yəni şəri edəni nə eləmədi adını çəkmədi amma sonra bax nə dedi ki əm arada behum rabbuhum rşada Yoxsa Rəbbimə onlara rəşad doğru yolnu istədi. Bu da Allah ilə olan ədəbdir. Ona görə əgər bir şey nail olsan, həmişə deyən ki, Rəbbim məni nail elib buna. Rəbbim müvəffəq elib məni. Yoxsa Rəbb müvəffəq eliməsə, vallahi müvəffəq ola bilmərik biz. Allah hamımızı müvəffəq eləsin. Amin. Nəsurə axırıncı hədis qısac olaraq mənasıyla, yəni hədisin götürərək, yəni çox uzan olmasın dərsimiz dedi ki Peygamber sallallahu aleyhi ve sellem Abu Musa radiyallahu anhu hadisinde dedi ki enna dedi ki enna mesela ma mə ba'asani Allah bih, bihi bihi min el huda ve el ilm kemesal gaysun asaba arda dedi ki Allah Teala məni göndərdiyi bu ilm hidayət yani hidayət nədir qardaşlar hidayət yəni faydalı ilm yəni ilm Yəni hidayət deyəndə faydalı deyim. Əl-din deyəndə, haqq-din deyəndə salih əmal qəsd olunur. Yəni bax nə deyir. Hələ ilmi gətirdi ki, Allahın bu məni göndərdiyi hidayət və elm. Yəni bu bir yağışın bol yağışın misalı kimidir. Yəni bir qəvmə o yağış baş verib. Fekənət minha taifətun tayyiba qabiletil ma. Dedik ki, oradan bir gözəl tayfa var idi. O tayfa deyir nə nədir? Yəni o ərazi, o tayfa nə nədir? o suyu qəbul elədi. Yəni o yağışı qəbul elədi. Və sonra deyir ki: "Fa anbatat il-kala wal-ushb al-kaseer." Yəni çoxlu bitkilər və meyvələr biti, bitdi. "Wa kana minha ajadib." Dedi ki, orada əcədiblər var idi. Orada əcədiblər var. Əcədib nədir? Yəni hədisdə izah edilir ki, o yerlər ki, suyu yaxşı özünə çəkir. Yəni bir var daş yer, daşlıq yer, bir də var yumuşaq yer, torpaq yer. Torpaq yer daha çox yağışdan faydalanır nəinki daş yer. Çünki daşın üstündə su qalmır. Deyir Peyğəmbər sallallahu əleyhi və səlləm misal verir ki, deyir ki, orada əcədiblər var. O təyfədə elə insanlar var ki, o elmi qəbul eləyiblər. İndi sən bax gör, əcədiblərdən sən yoxsa yox. O elmi qəbul edənlərdən sən yoxsa yox. Və sonra nə deyir? Deyir ki, emsəkətilmə. Suyu dey tutdu ular. Yəni suyuq yaxşı qəbul elədi. Fenafe Allahu biha nnas və o yerləndə Allah ta insanlara fayda verdi. Və həmin o əcədlər, insanlar arasında olan bəzi insanlar, hansı ki, yəni bu hidayəti, Allahın bu Quranını, bu sünnəni götürürlər, yaxşı, yəni mənimsəyirlər, öyrənirlər və sonra insanlara olan fayda verirlər. Və sonra deyir ki, feshəribu minha ondan içdilər və saqav və zərəu. Yədir o işib doydular, işdilər, sonra deyir, yetişdirdilər. Elm öyrəndin, Allah məhvəq elədi, indi yetişdir. Başqalarını da yetişdir. Fayda ver insanlara. Və yaxud da insanlara elminlə fayda ver. Və sonra deyir ki, və asabə taifətun ukhra minha innə mə hiya qı'amun. La tumsikul ma. La tumsikul ma. Deyir ki, və sonra başqa tayfanı misal verir ki, hansı ki onlar o suyu qəbul etməyib, yəni daş yeridir qıyan, yəni ə, suyu qəbul etməyən, Əcədidibin əksidir. Diki o, o onlar deyir, suyu qəbul etmədi, yəni hidayəti qəbul etmədi. Hə, sonra deyir ki, la tum bitul kala. Diki onlar deyir, ot bitirmədi. Onlar deyir, meyvə bitirmədi. Onlar bəhrə vermədi, çünki suyu, hidayəti qəbul etməyib. Deməli bax, bax hədisdə nə, bizə nə deyilir? Əgər sən bu hidayəti götürüb Bu hidayətlə faydalanmamısansa, elm öyrənməyənsə, elmə can atmırsansa, bu hidayət sənə fayda verməyib. Əgər fayda verməyi istəyirsənsə onda görməlisən. Və bil ki, əgər sən bu hidayətlə faydalanarsan, mütləq elmə yönəlməlisən. Elm öyrənməlisən. Və Allah təala peyğəmbər sallallahu əleyhi və səlləm nə deyir? Başqa hadisdə: "Men yuridillahu bihi khayran yufaqihuhu fi'd-din." Kim Allah təala xeyir istəyirsə onu dində fəqih eləyər. Şeyx Rüstəm Ümeytimə Rəhiməllahu Bir bax bu hadisin əks mənasına. Deyil ki Allah kimə xeyir istəməzsə, onu dində fəqih etməsin. Subhanullah. Əgər kimdə dini fik yoxdusa, o bilsin ki Allah təala ona xeyir istəmir. Ona görə insan çalışmalıdır. Çalışmalıdır ki, yəni elm öyrənsin. Və başqa hadisdə Peyğəmbər sallallahu əleyhissəlləm buyurur ki, "Talabul ilmi faridatun ala kulli muslimin." Deyil ki elm tələbi hər bir müsəlmana vacibdir. Yəni bu vacibliy iki növdür vacib ayin də vacib kifaye. Ayin yəni ayni yəni hər kəsə bir-bir vacibdir. Fardu ayin odur. Bir də fardu kifaye, yəni bir toplumdan bir e, e, yəni müəyyən qədər insan kifayət edəcək qədər insan öyrənərsə başqalarının yəni boynundan həmin vacibliyik düşür. İndi yəni, gəlin baxaq bizim ölkəmizə, gəlin baxaq bizim yaşadığımız yerə. Bizdə kifayət qədər elm tələbəsi varmı? Allah yoxdur. Deməli hamımız günah daşıyırıq. Hamımızda o günah var. Yaxşı, əgər günah varsa, biz vacibi yerinə yetirməmişik. Vacib nədir? Kim onu edərsə, səhab qazanar. Kim tərk edərsə, günah qazanar. Deməli qəbrdə günahla rastlaşmaqda hazır ol. Əgər o fard kifayə yoxdursa. Çünki sən vacibdə vacibi yerinə yetirməmişsə, əzabı gözlə. Yəni əzab gəlməlidir. Yəni Vacib olan ilim hər kəsə vacib olan ilimdir. Məsəl üçün beş vaxt namaz, Ramazan orucu. Və kimə hansı ibadət vacibdirsə o. Məsəl üçün biri tacirdirsə, ticarəti bilməlidir o adam. Çünki ticarət özünədir, müəmmilələrdəndir. Almaq, satmaq müqavilələrdir bunlar. Şəriət bunlarda qadağalar qoyub, şəriət bunlarda çərçivə qoyub. Yəni sən bilməsən mütləq düşəcəksən o haramlara. Ona görə sənin elədiyin işi sən öyrənməlisən. Məngəl Ümar rəziyallahu anhu bazarda ticarətin fikrini bilməyən tacirə saxlamazdı, quvard deyərdi, sən burada dayanma. Çünki sən ya özün harama düşəsən ya da insanları harama salasın. Fardu kifayə olan elm də elmin təfsilatıdır. Bunu da bir qövmdən kifayət qədər insan mütləq öyrənməlidir ki, o qömü nəyləsin, üz hürmətdən çıxarsın. Üm Əhməd Rəhimullah buyurur ki, "Yəni ki alimlərlə" İnsanların misalı qaranlıq bir e, gecədə azam bir tayfanın qabağında çıraq tutub gedən bir kişinin misalı, misalı kimdir? Yəni alimlərə işıq salandır, yəni onlara işıq salıb öz zülmətdən onları çıxardır. Bu kimdir? Alimdir. Elm həmişə nurdur. Ona görə elmə can atmaq lazımdır, elm öyrənmək lazımdır. Yəni ola bilər ki, sən gücün çatır elm öyrənəsən gücün çatmazsa onda elmə yardım elə. Yəni yardım elə nə mənalıdır? Övladın varsa övladını yetişdir. Övladına ki gücün çatır. Demək ki mən səni narahat olma oğul. Yəni mən səni özüm yəni bu işdə yardım olacağam. Get öyrən, get oxu. Yoxsa baxırsan qardaşlar dün yəni din yəni dinə yönəlməkdən başqa dünyavi şeylərə çox yönəldilər. Və hətta görürsən evdə Səvət uşaqlar var, deyirsən həkim olasan, sən mühəndis olasan, gör bir, bir, bir az deyirsən də şəriət oxuyarsan. Bu bəladır. Əslində bu ən uca elm, ilim, həsə elmdir. Allahın elmidir. Ən ucasını ora ver. Ən yaxşısını ora ver və ondan böyük sənin yaxşılığın olmayacaq ona. Ona görə bax Ummu Suleym radiyallahu anha. Ənəs ibn Məlikin anası olub. Həmişə Ənəs ibn Məlik körpə uşaq idi, dedi, "Ey Ənəs, qulə iləhillallah." iki ens la ilaha illallah tohidə öyrədirdi. Ona görə sələflər deyirdilər ki, atanın oğla ən böyük xeyri ona lə iləhə illallahı öyrətməsidir. Yəni lə iləhəllah insan başa düşmək üçün gələ ilmi yoluna yönəlsin. Əgər sən oğluna onu, yəni müvəffəq olarsansa, bil ki, böyük bir xeyrə müvəffəq olmuşsan və Allahın dininə yardım eləmisən. İntasurullaha yansurkum. Bax, burada şərt var. Ki, İn tansurullah. Əgər siz Allah'a kömək edəcəksiniz, yəni Allahın dininə kömək edəcəksiniz. Yəni surkum cavab-u şart. Şərtin cavabı odur ki, əgər eləsən Allah sənə yardım edəcək. O isə bit aqdamakum. Yəni sizin ayaqlarınızı möhkəm edəcək. Allah təaladan istəyirəm ki, bizi Allahın dinində çalışan, Allahın dininin yəni insanlara öyrədən və Allahın dinini öyrənən və daima bu yolda olan رب واخر دعوانا الحمد لله رب العالمين سبحانك اللهم حمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك